Hello everyone, our next lesson is an important lesson. Növbəti dərsimiz vacib dərs. Baxırıq unit 6, bölmə 6, how to be kind. Necə nəzakətli olmaq olar? Bölməmizin adı budur və 6-cı sinif dərsliyimizin 1-ci dərsidir. Bölmə 6-nın 1-ci dərsidir. Let's begin. You are going to, sən öyrənəcəksən, say how to help people. İnsanlara necə kömək etmək olduğunu. Enrich vocabulary in speech. Öz nitqimizdə lüğəti zənginləşdirməyi. Share ideas in pairs. Cütlərlə fikirləri bölüşməyi. This is our word box. Bu bizim söz qutumuzdur. The first word, neighbor. Neighbor qonşu deməkdir. Mən burada qeyd etmişəm. To pass, keçirmək, ötürmək. To wonder, maraqlanmaq. To wave, əl sallamaq. Husband, ər, mən aşağıda qeyd etdim bunu. To lend, borc vermək. Seriously, ciddi. To worry, narahat olmaq. To seem, görünmək. To donate, yardım, yardım etmək. Baxırıq aşağıya. What do you do for people in need? İhtiyacı olan insanlara ihtiyacı olan insanlar üçün nə edirsən? Listening, speaking. Baxırsınız, burada verib help people, insanlara kömək. Və aşağıda hər ikisini qeyd edib, ikisini isə mən qeyd etdim. To share things, şeyləri, bölüşmə, əşyaları və s. yeməkləri, yemək də aiddir bura. To take care of, qayğısına qalmaq. Sonra keçirik kindness, nəzakətlilik deməkdir. Sonra charity, xeyirxahlıq mənasını. Mən bunun hər ikisini qeyd etdim bura. How do you help your friends? Dostlarınıza necə kömək edirsiniz? What do you do for old and sick people? Siz yaşlı və xəstə insanlar üçün nə edirsiniz? Read and answer the questions below. Oxu və suallara cavab ver. Aşağıda baxırıq. Proverb, atalar sözü verilib. Actions speak louder than words. Demək, bunun mən hərfi mənada tərcüməsini verəcəm. Yazıb ki, hərəkətlər sözlərdən daha üstündür. Bu, bizim Azərbaycan dilində hansı atalar sözünə uyğun gəlir? 100 dəfə danışmaqdansa bir dəfə etmək daha yaxşıdır. Yəni, bu atalar sözünə uyğundur. Keçirik diyaloğumuza, Lalə ilə və Kamranın arasında olan diyaloqdur. Oxuyuram Lalənin sözlərini. Lala, hi Kamran, salam Kamran. How do you think about playing a lottery game? Sən lotereya oyunu oynamaq haqqında nə düşünürsən? Hi Lala, salam Lalə. It's a good idea, çox yaxşı fikirdir. Sonra Lalə cavab verir. You know, there is a lottery game on TV today. Bilirsən, bugün televizorda lotereya oyunudur. It's for donating sick people. Bu xəstə insanlar üçün yardımdır. Have you got a lottery? Lotereya almışsan? No, I haven't. Yox, almamışam. But I would like to take part in it. Lakin mən orada iştirak etmək istəyərdim. Let's go to the post office and buy it. Gəl posta gedək, post ofisinə gedək və alaq. Sorry, çox təəssüf, I don't have enough money. Mənim kifayət qədər pulum yoxdur. Don't worry, narahat olma, I can lend you some. Mən sənə biraz verə bilərəm, borc verə bilərəm. Thank you so much, çox təşəkkür edirəm. You're welcome, deyməz. Baxırıq aşağıdakı suallara. What are they talking about? Onlar nə haqqında danışırlar? They are talking about the lottery game. Lottery haqqında danışırlar. Why does Lala want to help her friend? Niyə Lala dostuna kömək etmək istəyir? Because he has no enough money. Çünki onun kifayət qədər pulu yox idi. And he want to take part in the lottery game. Çünki o lottery oyununda iştirak eləmək istəyirdi. Is she right to help her friend or not? O dostuna kömək etməkdə haqlı idi, yəni düz hərəkət edirdi, yoxsa yox.
She's right to help her friend. Dostuna kömək etməkdə haqlı idi, yəni razı idi, yəni düzgün edirdi. Baxırıq, choose true or false. Düzgün və səhvi tapın. Baxırıq, there is a lottery game on TV. Televizyada lotereya oyunu var idi. Bəli, true, it's true. Two friends had lotteries for the game. İki dostun oyun üçün lotereyası var idi. Bu, it's false, it's not true because səhvdir. Çünki iki dostun lotereya oyun üçün yox, yardım üçün lotereyaları var idi. Two friends had lotteries for donating, yardım üçün. Lale doesn't have enough money. Lale'nin kifayət qədər pulu yox idi. It's true. Bu düzdür. She wants to buy a lottery for Cameron. O, Cameron üçün lotereya almaq istəyirdi. It's not true. It's not true. It's false. Səhvdir. Cameron üçün yox. Əslində, yardım üçün almaq istəyirdi. Ona görə biz bu cümləni səhv kimi qəbul edəcəyik. Baxırıq sağdakı everyday expressions-a, gündəlik ifadələrə. Baxırıq, how do you think about? Bunun haqqında nə düşünürsən? Hər hansı bir insanın fikrini öyrənmək üçün biz bir sual veririk. How do you think about this game? Bu oyun haqqında nə fikirləşirsən? Və yaxud, how do you think about doing puzzles? Puzzle oynamaq haqqında nə düşünürsən? Və s. It's a good idea. Bu çox gözəl fikirdir. Əla fikirdir. Yəni, bu mənalarda da deyə bilirik. Keçirin növbəti səhifəmizə. Növbəti səhifəmizdə reading-dir, oxudur. Read scrambled paragraphs and put them in order. Demək, düzgün anlayan paragrafları oxuyun, gəlin tərcüm eləyin və onları düzgün formada qoyaqın. Mən bunların qarşısından qeyd etmişəm və düzgün formada da bunların tərcüməsinə başlayaq. Birinci D variantından başlayırıq. Old Mrs. Henley was Jill's neighbor. Qoca xanım Henley Jill'in qonşusu idi. She looked after her when her parents were at work. Onun valideynləri işdə olarkən onun qayğısına qalırdı. Years passed, illər keçdi. Her husband died. Onun yoldaşı rəhmətə getdi. And since that time she lived alone. Və həmin vaxtdan bəri o yalqız yaşayırdı. Yəni tək yaşayırdı. Keçirik növbəti ikinciyə. Jill saw Mrs. Henley in her garden every morning on her way to school. Jill hər gün məktəbə gedərkən yolunun üzərində hər səhər xanım Henley'ni bağçasında görürdü. She waved to Jill as she rode past on her bike. O, velosipedində yol keçərkən Jill'ə əl sallayırdı. Sometimes Jill stopped and talked to her. Bəzən Jill dayanırdı və onunla danışırdı. Keçirik üçüncü cümləmizə. Üçüncü paragrafımız E olacaq. But one day Jill didn't see her in her garden. Lakin bir gün Jill onu bağçasında görmədi. Jill wondered where Mrs. Henley was. But she was in a hurry and she couldn't stop. Jill narahat oldu. Xanım Henley haradadır? Və o tələsdiyi üçün dayana bilmirdi. Jill didn't see her the next day and the day after that. Sabahsı və ondan sonrası gün Jill onu görmədi. Baxırıq, dördüncü E variantıdır. But Jill never had any time to find out what happened to Mrs. Henley. Lakin xanım Henley ilə nə baş verdiyini öyrənmək üçün onun vaxtı olmurdu. There was always something important to do. Nəsə bir şey etmək olardı. In the end, she told her mother. Axırda, sonunda o anasına danışdı. Keçirik 5-ci də. 5-ci də isə F qoyacaq. Mother worried and they went to her house. Ana narahat oldu və onun evinə getdi. They found Mrs. Henley in bed seriously. Onlar xanım Henley'ni yataqda, seriously ill, yataqda ciddi xəstə tapdılar. She was in bed without any help. O, köməksiz vəziyyətdə yataqdaydı. 6-cıya baxırıq. 6-cı da C variantı. Jill and her mother looked after Mrs. Henley. Jill və onun anası xanım Henley'nin qayğısına qaldılar. Mrs. Henley was ill for a long time, but she got better. Uzun müddət xanım Henley, demək,
xəstə oldu və o yaxşılaşdı. Aşağıda paraqrafı düzgün formada qoyun yazıb, mən yuxarıda bunları yerləşdirdim. Baxırıq, choose true or and false answers. Düzgün və demək, düzgün olmayan cavabları seçin, səhv cavabları seçin. Mən qarşısından bunları qeyd etdim sizlər üçün. Baxağın, Jill saw her in her garden every afternoon on her way to school. Jill məktəbə gedərkən yolunun üzərində hər gün orta onu görürdü. It's false, səhvdir, because burada every afternoon olmalı deyil, every morning olmalıdır. Hər səhər olmalıdır. But one day Jill saw her in garden. In her garden. Bir gün lakin onu bağçasında gördü. It's false, səhvdir. But one day Jill didn't see her in her garden. Burada didn't see olmalıdır. Görmədi onu bir gün bağçasında. Sonra keçirik üçüncü cümləyə. Jill always had time to find out what happened to her. Onunla nə baş verdiğini öyrənmək üçün Jim'in vaxtı var idi. It's false, səhvdir. Çünki Jill'in vaxtı yox idi. Jill always, demək, never had any time, belə olmalıdır. Never had any time, heç vaxtı olmurdu onu sorursun. Keçirik dördüncü cümləmizə. Mrs. Henley found Jill in bed seriously ill. Xanım Henley Jill'i yataqda ciddi xəstə tapdır. Lakin it's not true, it's not true, it's false. Ona görə ki, xanım Henley tapmamışdı Jill'i. Jill found Mrs. Henley in bed seriously ill. Jill tapmışdı yataqda onu xəstə. Bu da səhvdir. It's not true, it's false. Mən burada texniki səhvlər etmişdim, bunu düzəltdim. Keçirik növbəti çalışmamıza. Burada növbəti çalışmamızda deyir, write the question to the answers. Cavablara suallar yazın. Birinci oxuyuruq cavablarımızı, görək burada nədən söhbət gedir. Birinci cümləmizdə Old Mrs. Henley was Jill's neighbor. Qoca xanım Henley Jill'in qonşusu idi. İndi həmin bu cavaba sual veririk. Deyə bilərik ki, Who was Jill's neighbor? Jill'in qonşusu kim idi? Keçirik ikinciyə. Yes, she did. Bəli, elədir. She lived alone after her husband died. O, yoldaşı rəhmətə gedəndən sonra yalqızı yaşayırdı, tək yaşayırdı. Baxırıq, buna belə bir sual verə bilərik ki, Did she live alone? O, yalqızı yaşayırdı. Sonra üçüncüyə baxırıq. Because Mrs. Henley was seriously ill. Çünki xanım Henley çox ciddi xəstə idi. İndi mən buna sual vermişəm. Why didn't he see her in the garden? Niyə onu o bağçada görmürdü? Belə bir sual verə bilərik. Dördüncü də deyir, Jill never had time to find her. Jill'in heç vaxt vaxtı olmurdu onu tapmaq üçün. There was always something to do. Nəsə bir şey etmək olardı. Buna belə bir sual verdim. Did Jill have time to find her? Onu tapmaq üçün vaxtı var idi Jill'in. Geçirik beşinciyə. Jill's mother worried and found her in bed seriously ill. Jill'in anası narahat oldu və onu yataqda ciddi xəstə tapdı. Baxırıq. What did Jill's mother do? Jill'in anası nə edirdi? Buna belə bir sual verə bilərik. Baxırıq altıncıya. Did they did? Jill's parents looked after her and she got better. Bəli, etdilər. Jill'in valideynləri onun qayğısına qaldılar və o yaxşılaşdı. Ona bir qısa sual verə bilərik ki, Did they look after her? Onlar onun qayğısına qaldılar. Keçirik növbəti çalışmamıza. Exercise 7, match and complete. Birləşdir və tamamla. Baxırıq birinci cümləmizə. Our moms and dads, analarımız və atalarımız help us to grow. Kömək edirlər bizə böyümək üçün. D variant olur. Teachers help us. Müəllimlər bizə kömək edir. To study better. Daha yaxşı oxumaq üçün. İ variantı. Sonra doctors help us. Həkimlər bizə kömək edir. When we are sick. Xəstələnəndə həkimlər bizə kömək edir. Ambulance man.
Ne koyacağız? Koyduk. Take sick people to hospital. Demek ambulans bizi hastahanaya, bizi deyende yani hasta insanları hastahanaya götürür. Baxırıq, the policeman help. Polis kömək edir. C variantı as to follow rules. Qaydaları yerinə yetirmək üçün bizə kömək edir. A fireman help us. Baxırıq, B variantına to put out the fire. Yanğın söndürən ocağı söndürmək üçün, alovu söndürmək üçün neyini bizə kömək edir. Bu da olacaq B variantı. Baxırıq 8-ci çalışmaya. Describe the picture. Şəkli təsvir edin. How the boy helping a blind man? Oğlan kör insana necə kömək edir? Burada I see, mən görürəm, the boy, the man is, there is və s. Başlığın yazıb cümlələrin. Siz bu cümlələri tamamlayarsınız. I see, deyirəm ki, mən öz sözlərim. I see a boy and a man, and a blind man. Oğlan və kör insan görürəm. The boy is helping a blind man to cross the street, küçəni keçməyə, to cross the way, yolu keçməyə. Bu kimi sözlərdən istifadə edə bilərsiniz. Və s. Aşağıdakı cümlələrdə özünüz tamamlayıb, çox asan bir cümlələrdir, yerinə yetirə bilərsiniz. Belə, goodbye, see you later.